Şəmkir rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində qanunsuz olaraq narkotik vasitə əldə edib saxlamaqda şübhəli bilinən rayon sakini Zakir Əmiraslanov saxlanılıb. Onun üzərinə baxış keçirilən zaman narkotik maddə olan tiryək aşkar edilərək götürülüb. Davam etdirilən istintaq əməliyyat tədbirləri nəticəsində Zakir Əmiraslanovun yaşadığı evə baxış keçirilən zaman gizlətdiyi bir ədəd istifadəyə yararlı Kalaşnikov markalı avtomat, həmin avtomata aid bir ədəd daraq və 22 ədəd 7-62 mm'lik avtomat patronu aşkar edilərək götürülüb. Ağdağdan tapmışdım, zibillik var oradan. Polisə də verməyə qorxurdum. Elim birdən tutarlar məni. Ona görə də saxlayırdım ki, bir imkan olanda verim, təhvil verim. Götürülən maddi sübutlar ekspertiziyaya təqdim edilib, faktla bağlı araşdırmalar davam etdirilir.